Növbəti reportaj Avropa və Ərəb coğrafiyaşünaslarının əsərlərində, qədim Alban məbədlərində adı çəkilən Susay kəndindəndir. Qubanın bu yaşayış məntəqəsi 400 illik tarixi olan evləri ilə məşhurdur. Susay kəndinin qədim evləri, əksəriyyəti əvvəlki görkəmini indiyədək qoruyub saxlayıb. İri çaydaşlarının xüsusi texnologiyalarla inşa edilən evlərin birinci mərtəbəsi zirzəmi, ikinci mərtəbəsi isə yaşayış üçün nəzərdə tutulub. Yerli sakinlər deyirlər ki, tikinti zaman ustalar sementdən istifadə etməyiblər. Ola bilsin ki, ona deyilənə görə bəlkə də yumurta sarısını və yaxud da yumurtanın hansı hissəsindənsə mütləq qatışıqlar ediblər ki, belə davamlıdırlar. Bir də axı, sementdə bir xüsusiyyət var. İllər keçdikcə o aşılanır, dağılır. Lakin, əhəngi isə illər keçdikcə möhkəmlənir. Yayda sərin, qışda isti olan Susay kəndindəki qədim evlər bura gələn hər kəsin diqqətini çəkir. Evlərin tikintisi zamanı ərazinin dağlıq olması da nəzərə alınır. Bunun üçün yaşayış yerlərinin divarlarının müxtəlif hissələrində ağac pərdələr qoyulub. Susay kəndində hazırda 30-a yaxın qədim yaşayış evi qalmaqdadır. Tarixi qədim yaşayış məskənlərindən olan Susay kəndində 400 yaşı olan evlərə rast gəlmək mümkündür. Ən maraqlısı da odur ki, bu qədim evlərin bəzilərində hələ də yaşayış mövcuddur. Sakinlər deyirlər ki, yaşadıqları kəndin 4000-dən çox yaşı var. Susayın adı su tayfaları ilə bağlıdır. Onlar çay kənarında, su ətrafında, bulaqlara yaxın yerlərdə yaşamağa üstünlük verdikləri üçün buranı özlərinə məskən seçiblər. Türkiyənin bəzi bölgələrində bizim cəmaatın yerli ləhcəsi var, xüsusi dili olmasa da yerli ləhcəsi var. Eyni ilə həmin ləhcədə danışan bölgələr var, əhali yaşayır. Bütün məişət avadanlıqları, tarixi adlar, bulaqların, məsələn, qayaların adları onlarda da eyni ilə bizimki kimi işlənir. Vaxtı ilə Susay bölgənin ticarət mərkəzlərindən olub. Ona görə də bu yerlər daim qonaq qaralı olub. Yerli əhali onlara xoş əftar etdiyindən Susaya gələn bir də gələrmiş. Hətta hər evin öz daimi qonağı olarmış. Xınalov yolu, Qalayxudat yolu, Qırız yolu buradan keçib gedirdi. Oradan da qonaqlığımız gəlirdi, gəlib gecik qalırdılar burada. Burada alverin eləyib, tezdənə durub gedirlər, səhər tezdən. Altına, 200-də gəlirdilər bunlar, alverini gedirdilər. Biz də ki, olduğumuzdan, kartofdan, taxıldan, zaddan verirdik, onlar kömək eləyirdi. Onlar kömək almaq məqsədini gəlirdilər bura. Biz də köməyimizi eləyirdik, qonaqlarımız var idi. Yəni, o qonaq başqasının evə gitməzdi. Mənə qonağım ancaq mənimə gələrdi, onun qonağı ancaq onun önünə gələrdi. İndi Susay kəndi əvvəlkindən çox fərqlidir. Tarixliyini qorumaqla inkişaf edir. Hazırda 150 evdən və 300-ə yaxın təsərrüfatdan ibarətdir. Kəndin təzə tikilən 250 nəfərlik məktəbi, tibb məntəqəsi, klubu, kitabxanası və məscidi var. Amma 15-ci əsrə aid tarixi məscid də qorunur. Çünki bu yerlərin insanları keçmişlərinə bağlıdırlar. Olanlardan, bitənlərdən fəxrlə danışırlar. 5 il əvvəl Bulcuqar Dağ kəndinə mavi yanacağın verilməsi isə onların məişət qayğılarını xeyli asanlaşdırıb. 2012-ci ildə may ayının 6-sında kəndimizə qaz çəkildi. Qaz çəkiləndən sonra hələ bir kənd cəmaatının gözünə işıq gəldi. Hər cəhətdən işimiz yüngülləşdi. Gələn qonağımız, qaramız olduqda heç bir qayğımız, çətinlikimiz olmadı. 5 dəqiqə içində xürəyimiz, çayımız olduğumuz kimi hazırlayıb qonağımızı yola verə bildik. Kəndin təbiəti də unikaldır. Ərazisində 60-a yaxın bulaq var. Bu da Susayda əkinçiliyin inkişafına şərait yaradıb. Günay Feyzullayeva, Elnur Teymurov, Elçin Qurbanov, Tural Orucov xəbərlər.